Sabahınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hamınızı salamlayıram. Gününüz uğurlu keçsin, bərəkətli olsun. Bax, səhərin gözəl çağında Allah Taala hər birinizə gözəl-gözəl ruzilər, bərəkətlər və xoş əhval, xoş arzular, xoş niyyətlər. Nə bilim, ən gözəl günləri, ən gözəl yadda qalan anları Allah Taala sizlərə yaşatsın. Dəstəyinizlə, böyük ailə, bilirsiniz, dünəndən etibarən 24-cü evimizin tikintisinə başlamışıq. Yəni ki, Arif Əfəndinin yeganə başını. Dünən, əziz dostlar, mən bildiyim, şahid oldum ki, sən demə, bədbax oğlu, bədbax Arifin, heç kimi yox imiş, ya atası, ya anası, ya qardaşı, ya bacısı. Deməli, 6 aylığından atası, anası bunlar, yəni Arifi tərk edib. Nənəsi saxlayıb, 6 aylıq uşaqlığından nənəsi saxlayıb. Yəni ki, heç kimi yoxdur. Bunu dünən bilmişəm, biləndən də bəri çox pis olmuşam. Ki, həqiqətən də bir insanın həyatda heç kimi olmamağı çox ağır bir dərd imiş. Nə yaxşı ki, Allah Taala böyük ailəmizi, sizləri Arif kimi kimsəsiz, Arif kimi tək tənha birisinin qarşısından çıxardır. Var olsun qeyrətli oğul qızlarımız, var olsun xeyrxah insanlarımız ki, elə Arif üçün də yardım edilib, ev tikilir. Hörmətli izləyicilər, dünənlərim 4 saatdan artıq canlı yayımımız getdi. Gözəl bir yayımımız oldu. Yayımımız gedə-gedə ustalarımız işlədi. Xeyrxalq qardaş bacılarımız da maddi yardım göndərdilər. Elə mən də istəyirəm ki, həmən gələn yardımların hesabatını sizlərə verim. Ondan sonra gedin işimin dalınca. Yəni işim yenə gedib 24-cü evimizin həyətindən canlı yayım açmaq, sizlərə görülən işləri canlı-canlı çəkib göstərməkdir. Hələ ki, belə razılaşmışıq tamaşaçılarla ki, canlı olsun. Videolarımız da olacaq, bu öz yerində. Videolarımız da olacaq. Hələ ki, təzə başlamışıq, canlı ilə başlayırıq. Deməli, hörmətli izləyicilər, ümumi hesabat eləyəcəm, daha doğrusu Arif üçün. Ümumi hesabata gərək yoxdur, çünki demək olar ki, son bir aydır ki, yardım bir istiqamətə gəlir. Yəni, ev tikintisinə, həmi anam kəhliyin evinə, həmi də əzizlərim, Arif Əfəndinin evinə. Anam kəhlikdən söz düşmüşkən, anam kəhliyin evinə yardım yazdırıb, hələ də yollamayan xeyrxalq qardaşlara müraciət edirəm. Əşya alıb pulunu göndərməyən qardaşlara deyirəm ki, əşyamızın evimizə yazdırdığınız pulumuzu göndərin ki, biz də rahat burada işləyə bilək. Arif Əfəndinin də evinə hələ ki 3000 rubl yazdırıb göndərməyən var. İndi ad çəkmirəm. Yəqin ki, özünüz yadınıza düşəcək ki, buy. Hə, sən öyrə Elşən qardaş dedi, yanıma düşdü. Mən də 1000 rubl yazdırmışdım. Qoy onu göndərim. Dünənlərim, əzizlərim, Xəyyəm kişinin qızı Gürşən bala səs yollamışdı bizə. Daha doğrusu zəng edib pul istəmişdi. Övladı ilə bağlı. Dünən rəyləri də oxudum. Şiddətli dərəcədə qınaqlar var, tənqidlər var. Deməzdim, haqsızlıq, haqsız tənqidlərdir, haqlı tənqidlərdir. Amma da neyniyə artıq insan öz, nə tərdiyimi, yanlışlığını edibdir. Bundan sonra Allah, nə bilim, həyatını, xoşbəxtliyini bərpa eləsin. Yoldaşı həbsdədir, yəni avto qəza nəticəsində 2 nəfər həyatdan köçdü. Yəni, Gürşənin həyat yoldaşının törətdiyi avto qəza nəticəsində. Mütalə qismət, nə deyək, əzizlərim? Dünənlərim 65 manat pulun ehtiyacları var idi, uşağının dərmanı ilə bağlı. Məndən istədi, mən də dedim, vallahi Gürşən, mən də hardan ala bilərəm. Ancaq yayımda
çəkilişdə paylaşa bilərəm ki, kimsə kömək eləsin. Bir də elədim, sağ olsun, hər zaman elə Xəyyamın ailəsinə həmişə yardımcı olan insanlar, həmişə Xəyyamın evinə yardım edən. 50 manat Mingəçevirə Samir qardaş, 500 rubl Podolskidən Ağzabədil qardaş, 1000 rubl Cəllabatlı Ramin qardaş, 2000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaş. Köməkli elədilər, Allah ürəyinizə görə versin, cebiniz dolu olsun. Mən heç nə deyə bilmirəm. Başqa adam olsa, hardasa bir fikir bildirərəm Xəyyamla bağlı biraz. Belə də qallam çabalıya. Ki, mən nə deyim, bax, nə deyim, adamın həyatı belədir. Allah göndərənlərə təki 100 qat onun əvəzin versin, 100 qat versin ki, o göndərdiyi pul, nətər deyimi, bir zərrə qədər də gözə görünməsin. Yəqin ki, Allah bunun əvəzini verir ki, o insanlar da həmişə Xəyyama kömək edirlər. Deməli, əzizlərim, Arif Əfəndimizə də dönənlərim gələn yardımlı. Canlıdan əvvəl də yardım gəlibdi, iki nəfərin, onu da göndərdi, qeyd edəcəm. Deməli, 1500 rubl Daniskidən bir əmimiz göndərib. Cəm halda 2500 göndərmişdi. 1000 bizə bezin pulu, 1500 Arif Əfəndinin evinə. 500 rubl Zəngilanlı Vüqar əmi. Bu canlıdan əvvəl gələn yardımdır. Canlıda isə gələn yardımlar. 1000 rubl Toğuzlu Nəsimi əmi. 500 rubl Erişən Sənan balaların atası. 500 rubl Ağzıbədi Rizvan. 500 rubl Daha doğrusu 1000 rubl Murmanskidən Masallı rayonunun Kürdoba kənd sakini Nasim qardaş, 500 rubl Qubalı baba qardaş, 500 rubl Fatma balamızın adından tərtərli qardaşımız, 15 manat Krasnariskidən Hikmət qardaş, 50 manat Kitaydan Nəsimi qardaş, 500 rubl İlham əmi xanım izləyicilərin adından, 500 rubl İrmaşlı Orxan qardaş, 500 rubl Şəmkirli Hikmət qardaş, Çənlibel kənd sakini. 500 rubl Bərdəli qardaşımız. 1000 rubl Hacı Qabullu Azad qardaş. 1000 rubl Həmraz qardaşımız. 1000 rubl Beyləqanlı qardaş. 2000 rubl Şəmkir rayonunun Qaraçəmir kənd sakini. 500 rubl Şəmkirli Elnur. Maşallah Şəmkir yenə Bəlkə dənini eləyir Şəmkir kimi. Öndədir Şəmkir, maşallah, görün nə qədər Şəmkir adı gəlir. Şəmkir bu lahiyyənin qurucularıdır da. Eşq olsun Şəmkir oğullarına. 500 rubl Zümrüt xanım. 2000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaş. 500 rubl Şəmkirli Leyla bacımız. 1000 rubl Serov şəhərindən İspəndiyər qardaş. Daha doğrusu 500 rubl Serov şəhərindən İspəndiyar qardaş, Serovdan İspəndiyar. 1000 rubl Türkan bacı. 1000 rubl Ordubad rayonunun Dəstə kəndindən qardaş. 1000 rubl yardımlı Şakir. Dünən 500-də Şakir qardaşımız İvada yollamışdı. 500 rubl Saatlı Rövşən qardaş. 500 rubl Səlyanlı Əkbər qardaş, 1000 rubl Astara sakinləri Əli Sevil xanım tərəfdən, 500 rubl Gəncəli Rövşən əmi, 500 rubl da bax, bu səhər-səhər Neftçalalı Üsal qardaşımız. Əzizlər, cəm halda 23.000 rubl 65 Azərbaycan manatı. Bu da eləyir 433 manat. Əlimizdə də ehtiyatımız 879 manat idi. 879 manat. Cəm halda əlimizdə olan ehtiyatımız. Deməli, 433 indiki yardım 879 isə bundan əvvəlki yardım 20.312. Oradan da çıxaq dünənki 100 manatımız. Dünən Arif Əfəndinin kartına 100 manat vurmuşam, 11 kisə semit və yol pulu eləyibdir.
İndi elimizde 1212 manat ehtiyatımız kalıb. Əzizlər, 1212 manat hal-hazırda ehtiyatımız var. Allah bərəkət versin, ehtiyatımızı artırmalıyıq. Əzizlərim, ehtiyatımıza arxeyin olmamalıyıq ki, ehtiyat var əldə. Bu ehtiyatımız maksimum 2 gün, 3 gündən sonra tükənəcək. Çünki mişardaş alacaq, qum alacaq, sement alacaq, taxta alacaq, yəni tirlər ki, ayaq altı kimi, evet, evin nətər deyim, belə tirlər düzülüb üstündən ustalarımız rahat işləsin deyə. Odur ki, sizə qurban, kimin qülbündən nə keçir, dəstək olaq. Yəni, ehtiyatımıza arxeyin olmayalım. Əz dostlar, Xəqani Məmmədovun bir yaxşı sözü var. O deyil, mən əldə olan ehtiyatı heç vaxtı demirəm. Dəqiq rəqəmin. Ona görə demirəm ki, cəmaat arxeyin olur, yardım eləmir. Yox, mən deyirəm, dəqiqliklə deyirəm. Ki, yəni, ehtiyatımıza arxeyin olmayaq ki, ehtiyat var. Yəni, kim ürəyindən, qülbündən nə keçir, dəstək olaqın. Yəni, dedim, açıqlama verdim. Yəni, bu ehtiyat 2-3 gündən sonra əşlənəcək. Odur ki, yəni, bizə pul indən sonra hələ Arif üçün ən azı bir 40 min manat, indən sonra ən azı 40 min. Ən azından 40 min manat da pul lazımdır. Odur ki, bacarırsa bugün 10 manat yardım eləməyə, 500 rubl yardım eləməyə yardımımızı edəyəm. Gözləməyən ki, plan əmimiz göndərir. Yəni, hamımız hamıdan qabağa düşəyin, dəstəyimizi, yardımımızı göstərəyin. Dediyim kimi, hələlik olaraq 1212 manat. Əlimizdə ehtiyatımız var. Deməli, 23 min rubl, 65 Azərbaycan manatımız. 433 manat eləyir. İndiki kursuna 433. Üstədə gəlirik 879. 1312. Bəli, 100 manat çıxmışı simentə dönənki 1212 manat əlimizdə ehtiyatımız qalıbdır. Bax belə, inşallah canlımızda olacaq. Hələ ola bilsin ki, gözəl bir video çəkilişimiz də oldu. Olar. Bir də dediyim kimi, pul yazdıran qardaşlar, bacılar, hamı iş edirəm, yazdırdığınız pulu nə olar, göndərin, qurban olaram. Yazdırdığınız pulları göndərin, əzizlərim. Yazdırdığınız pulları, aldırdığınız hədiyələrin pulunu göndərin ki, biz də burada əziyyət çəkməyək, sizə qurban. Yəni, əlinizdə pul yoxdursa, mənim də yaddaşım yoxdur ki, vallahi, bax, bir tərəfə yazdım, mən də burada minus qoymuşam qabağımdan. Yadıma düşüb qoymuşum. Bax, yadıma düşmənləri qoymuram, yeri-yeri də çıxı gedir. 3 nəfər nağdı, bundan qabaqçı canlı yayma pul yazdırırdılar. İndi adları çəkmirəm, qardaşlarını birdən xətirinə deyər. 3000 rubl, bax burada. Bax, bu 1212 manatın içində hələ 3000 rubl gəlməyib. Mən hesabladığıma baxma, amma gəlməyib. Deyirəm, yəni, xahiş edirəm, göndərim. Göndərməyən də, bax, 48 manat pul qalır mənim belimdə. Odur ki, ona görə borçdan qutara bilmirəm. Elə, ha, baxıram ki, elə borç və həmən borç. Niyə? Çünki yaddaşım zəifdir, pullar yazdırılır. Gəlmir, mən də hesablayıram. Baxıram ki, məsələn, Arifin evində 1200 manat ehtiyat var. Amma reallıqda 1200 manatın 100 manatı, 150 manatı yoxdur ortada. Çünki yaddaşım imkan vermir ki, hamının kim nə göndərdiyini, göndərmədiyini yadında saxlayır. İndi məcbur olub buradan. Kim ki, deyirik, yaz sabah göndərəcəm. Qabağından minus qoyuram. İndi bax, amma hesabatda onu çıxmıram. Onu da hesablayıram. Fikirləşirəm ki, indi bir gün göndərəcək. Bax, göndərmirlər vicdan haqqı. Bax, qalır hamısı boynumda. Sonra da hesablayıram, otururam. Deyirəm, baxın, mənim niyə borcum qalmalıdır ki? Realda xıb, məsələn, borcum olmamalıdır. Amma bu belə şeylər hamısı fikirləşirsən, hesablayırsan ki, deyilə, bir evdən, məsələn, iki dənə falan hədiyə, əşya pulu gəlməyib, 5-600 manat pul eləyir. Ya bilim, ev tikili qutarana qədər bir yalan olmasın bir 100 min, yalan olmasın bir 70-80 min rubl, yəni bu 6 ay ərzində yazılır, göndərilmir. Da bunda hamısı qalır məndə, çünki mən onun hamısının hesabatını edirəm. Yəni məndə, misal üçün, kartda nə var, onu hesablamıram. Konkret yazdırsa, məsələn ki, falan kəs 1000 manat yazdırsa, dərhal da yazıram. Hesablayıram, ehtiyatın üstünə ki, 1000 manat gəldi təzə pul.
Çıxmıram. Məsələn, mötərizdə saxlamıram. Gələndə hesablayıram. Canlı gedir, filan kəs yaz, deyir ki, oradan yaz, 1000 rubl mənim adımdan. Yazıram ki, 1000 rubl filan kəs göndər. Hesabatda da deyirəm ki, filan kəs 1000 rubl, Bəhmən kəs 1000 rubl. Amma reallıqda, reallıqda. Bax, göstərmək istəmirəm, ad düşər dəftərin, adamın ad düşər. Reallıqda isə gəlməyən yardımlarım var. Ona görə demək istəyirəm ki, əziz qardaşlar, bacılar. Mənim yaddaşım zəifdir, yəqin sizin yaddaşınız normaldır. Yazdıranda pulumuzu göndərən ki, əziyyət çəkməyin, sizə qurban olum. Axı siz mərhəmətli, xeyriyyəçi qardaş bacılarsınız. Bacılarda problem yoxdur, Allaha şükür. Hələ bugünə qədər bir dənə bacımız indiyənə qədər. Bir dəfə olubdur, o da nə bilim, nəysə. Amma qaldı da qardaşlara, qardaşlara, birdən qardaşlar görsən gəldilər. Yazdırırlar, göndərmirlər. Səhv də vurursan, SMS də yazsan, deyir, zanitəm, yığacam, istiyor. Elşən də ikinci onu yığas, deyir ki, nə oldu qardır? Çünki fikirləşirəm ki, adamın daylarımıza borcu yoxdur. Daha siz bir işlə var da, indi yazdımısam, mən də onu hesabada salmışam. İndi mən də onu orada çəkilişdən gedib deyə bilmirəm ki, Elşənin Almaniyada yaşayan dayısı oğlu Nüsrət 50 manat yazdırıb göndərməyim, indi həmən 50-ni çıxıram. O deyə qədər dayılarım balta bıçaq götürüb gələk hələ bizə. Utanmırsan, ölüb yerə girmirsən sən öz dayın oğlunun adını orada çəkdin 50 manata görə. Ona görə də sakitcə, dinməkcə dururam. Təşəkkür.